Konstitusiyamızın 32-ci maddəsinin 3-cü bəndinə görə öz razılığı olmadan kimsənin şəxsi həyatı haqqında məlumatın toplanılmasına, saxlanılmasına və yayılmasına yol verilmir. Lakin bəzi internet istifadəçiləri başqalarının şəxsi profillərinə qanunsuz müdaxilə edərək oradan sirr xarakterli məlumatları, foto şəkilləri sosial şəbəkələrdə yayırlar. Facebookda belə bir şey var. Məsələn, profilin qeyd gizlin, ona aid olan mesajları, şəkillərdir. Baxırlar. Yəni bu da məncə düzgün deyil. Hüququ pozulan vətəndaşların törədilən ictimai təhlükəli əmələ münasibətdə tutduqları mövqe isə müxtəlifdir. Başa sala bilsəm, başa salaram. Yəni, məhkəməyə verməm, yəni, o dərəcədə qalxmaram belə. Hər bir insanın öz xasiyyəti var, mən heç bir addım atmazdım, o profili də bağlayardım, heç nə dələməzdim. İlk öncə o adamı axtarıb tapmağa çalışaram, yəni, sonra da danışaram görüm, yəni, nə məsələdir də bu, nəyə görə bu addım atıb, məhkəməyə də hətta verirəm. Vətəndaşların şəxsi toxunulmazlıq hüququnu pozanların təqsiri qanunla nəzərdə tutulmuş qaydada sübut edildikdə və bu barədə məhkəmənin qanuni qüvvəyə minmiş hökmü olduqda onları müvafiq cəza gözləyir. Belə hallar aşkar edildikdə məsuliyyət törətmiş şəxs barəsində 100 manatdan 500 manata dək cərimə və ya 240 saatdan 480 saatə dək ictimai işlər və ya bir ilədək müddətə islah işləri cəzası tətbiq olunur. Vətəndaşların şəxsi toxunulmazlıq hüququnun pozulması ilə əlaqədar qeydə alınan cinayət faktları Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 156-cı maddəsinə əsasən araşdırılır.